Bugün saat 23:00-dan sabah saat 05:00-a qədər Bakının Mikail Müşfiq küçəsində hər iki istiqamətdə üfüqi nişanlanma xəttlərinin yenidən rənglənməsi işləri həyata keçiriləcək. Bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi məlumat yayıb. Məlumata görə sözü gedən ərazilərdə işlərin aparıldığı zolaqlar üzrə hərəkət qismən məhdudlaşdırılaraq digər zolaqlara yönləndiriləcək. Sürücülərdən aparılan işlərə anlayışla yanaşmaları, sözü gedən hissədə hərəkətdə olarkən diqqətli olmaları, yol hərəkəti qaydalarına və iş aparılan ərazilərdə qoyulmuş müvəqqəti nişanların tələblərinə riayət etmələri xahiş olunub. Xatırladaq ki, öncədən də verilmiş məlumata əsasən, hazırda Bakı-Quba Rusiya ilə dövlət sərhədi avtomobil yolunun 28-30.5-ci kilometrlik hissəsində də hər iki istiqamətdə üfüqi nişanlanma xəttlərinin yenidən rənglənməsi işləri həyata keçirilir. Bu hissədə aparılan işlərin axşam saatlarına dək yekunlaşdırılması nəzərdə tutulur.